Xırdalan şəhərinin tam olaraq mərkəzində, sürət qatarının bir addımlığında, 15 mərtəbəli binanın 9-cu mərtəbəsində, kupçalı, əla təmirli, ideal təmirli, yəni bugünkü gün 1 manat belə xərc tələb etməyən belə bir gözəl, səliqəli mənzil təqdim edirəm sizlərə, dəyərli izləyicilərim. Mənzildə gördüyümüz əşyaların demək olar ki, böyük hissəsi qalacaq. Təqdimata başladıq qonaq otağından. Baxırsınız, bu gözəl mebellər hamısı qalacaq, elektronika götürüləcək. Bu otağa məxsus mebellər hər biri qalacaq. Baxın, belə bir gözəl səliqəli şəkildə. Burada mətbəximizdir, mətbəx mebeli quraşdırılıb. Səliqəli, ekonom bir variant. 52 kvadrat metrdən ibarətdir. Burada da eyvanımız var. Binanın 2 ədəd sürətli lifti var. Tam yaşayışlı binadır. Bütün kommunallar fasiləsiz olaraq verilir. Yeraltı avto dayanacağı var. Qeyd etdiyim kimi kupçalıdır. Kupçada hazır əldədir, dəyərli izləyicilər. Alqı-satqıya tam olaraq hazır şəkildə. Mənzilin istilik sistemi kombi sistemidir. Bütün kommunalları 24 saat fasiləsiz olaraq verilir. Xırdalan şəhərinin tam mərkəzində, icra hakimiyyətinin yaxınlığında, Heydər Əliyev parkının tam olaraq yaxınlığında, sürət qatarının bir addımlığında yerləşir. Dəyərli izləyicilər, bu kompleksin ən üstün cəhəti sürət qatarına yaxın olmağıdır. Kristal Abşeron 2 yaşayış kompleksindən söhbət gedir. Sürət qatarı ilə siz şəhərə rahatlıqla 10-15 dəqiqəyə çata bilirsiniz. İndi isə sizə təqdim edəcəm mənzilin digər hissələrini, dəyərli izləyicilər. Mənzilimizin əsas giriş qapısı. Giriş qapıdan daxil olduq. Sağda qonaq otağı, mətbəx təqdim etdim sizlərə. Solda sanuzel qovşağımızdır. Qeyd etdiyim kimi mənzil çox gözəl, səliqəli bir mənzildir. Bugünkü gün 1 manat belə xərci yoxdur və qeyd edim sizə şəxsi təmirli mənzildir, dəyərli izləyicilər. Yəni Kristal Abşeron təmiri deyil. Təbii ki, görəndə siz görürsünüz. Baxar zaman görürsünüz ki, bu təmir Kristal Abşeron təmiri deyil. Şəxsi istifadə üçün təmir olunub. 15 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir mənzilimiz. Yataq otağını görürsünüz. Yataq otağında olan mebellər çıxacaq. Evdə 2 ədəd kondisioner var. Biri çıxacaq, biri qalacaq. Yəni müəyyən şeylər qalacaq da. İndi danışıqdan asılı olaraq. Kupçalıdır. Kupça da hazır əldədir, dəyərli izləyicilər. 52 kvadrat metrdən ibarətdir. Ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Dəyərli izləyicilər, mənzilimizin satış qiyməti videonun açıqlama bölməsində qeyd olunacaq. Buyurub əlaqə nömrələrimizlə əlaqə saxlaya bilərsiniz. Ətraflı məlumat ala bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.